Bazı adamlar vaktiyle 60-70 nəfər quldurun qabağından qaçanlar indi müharibə təbliğatı ilə çıxış eləyirlər. Avropa Komissiyasında gedib çıxış eləyən Əli Kərimli söyləyirdi ki, Ermənistandakı və Azərbaycandakı indiki hakimiyyət dəyişilməyəcəyi təqdirdə sülhə təhlükə var. Azadlıq qəzeti bunu dərc eləmişdi. Hələ altında da yazmışdı ki, Əli Kərimli bunu ingilis dilində oxudu bu çıxışını. Yəni bu faktı qalır. İndi durub deyir ki, müharibə lazımdır. Yəni bu cür riyakar insanlara qarşı əlbəttə cəmiyyət öz səsini qaldırmalıdır, öz etirazını bildirməlidir. Kuvvet danışıqları ərəfəsində elan olmuş mitingə Əmin Əli Kərimli təxirə saldı Amerika səfirliyinin tapşırığı ilə.